Allah evlad üzünə həsrət olan ailələrə Əmir əl-Möminin ağamın aşığı olacaq halalzadə evladlar nəsib eləsin. Amma var, bu var. İstəməsək də bu var. İbrahim peyğəmbəri Allah imtihan edib 100 il. İmam Rıza əleyhissəlamın evladı olmayım 44 il. Allah onun hökmünü verməsə olmaz. O enerji hökmü Allahın əlindədir. Düzdürmü? Sizi yaradıb mı? Yaratmağı varsa görürsən ki səni yaradıb. Necə sən onun bir şeyə gücünün çatmayacağına inana bilib? İnana bilərək başqa bir şeyə həris ola bilərsən. Bu necə ola bilər? Mümkün deyil. Əlləzi xaləqəkum, o sizi yaradandı mı? Bəli. Summə rəzəqəkum, sizə ruzu verəndi mi? Bəli. Ruzu ancaq iş deyil ha dostlar. İşləmirəmsə ruzisizəm anlamında deyil ha. O qədər işləyib ruzidən məhrum olan da var.